regionla məşğul olan, regionu tədqiq edən tədqiqatçıların əksərinin və Gürcistan müxalifətinin də elan etdiyi hissiyonlar ondan ibarət idi ki, yaz aylarında baş verən proseslərdən sonra Gürcistan parlamentdə müvafiq qərar qəbul olunandan sonra və ona ardıcan Salama Zorabaşvili ona demək qanunan tətbiq olunmaması üçün mən bir veto hüququnu istifadə etdi, amma daha sonra parlament onu yenidən oxudu. Bu bəlli idi ki, mərhələnin, mübarizənin növbəti mərhələsi artıq payız aylarında olacaq seçkilərə buraxılır. Bu artıq o zaman elan olundu. Amma yay aylarında bəllidir ki, indi Gürcistanda olan tədqiqatlar Gürcü belə deyim, cəmiyyətinin müəyyən o yay ayında istirahat həssaslığını nəzərə alıb, həmin dövrdə elan etmişlər ki, mümkündür ki, elə yay ayında o istirahatla bağlı olan məqamlar nəzərə alıb, bəlkə də bu qanun layihəsi indi qəbul olundu ki, istirahatda olan insanlar şəhərlərə axmasınlar və belə bir adım atmasınlar. Amma əlbəttə elan olunub ki, seçkilər nəticəsində müxalifət partiyaları müəyyən bir səs yüksəkliyi toplamaq istəyirlər və seçkilər ərəfəsində indi əgər o müəyyən bir yaxınlıq olarsa, demək hakimiyyətdə olan partiyanın səslərinə, bu əlbəttə ki, müxalifəti daha da ürəkləndirəcəkdir və mümkündür ki, onlarla müəyyən qədər, belə deyim, əgər müəyyən bir səddi keçmək üçün bir sıra radikal addımlar atmaq lazımdırsa, mən əminəm Gürcü müxalifəti onu edəcəkdir. O zaman yəni Gürcü müxalifəti buradan aktuallaşır və digər tərəfdən həm Gürcü müxalifətinin aktuallaşması olsun, digər tərəfdən qərb tərəfindən gələn bu təzyiqlər olsun. Hazırki hakimiyyətin geri addım atmasına səbəb ola bilər? Hesab etmirəm. Çünki ardıcıl olaraq yəni baxın Avropa İttifaqında ABŞ-da o qərar qəbul etməsində o siqnal vermə funksiyası çox vacib olan funksiyalardan biridir. Yəni addım dərhal atılmır. Addım barəsində əvvəldən xəbərdarlıqlar edilir və daha sonra, yəni bir qədər əvvəl məsələ qaldırıldı ki, vizaların ləğvi ilə bağlı Gürcistan çünki vizasız səfər edir Avropa İttifaqı ölkələrinə. Həmin o viza rejimi bərpa olunması ilə bağlı bir sıra məqamlar gündəliyə gətirildi. Sanksiyaların tətbiq olunması ilə bağlı bir sıra məqamlar gündəliyə gətirildi. İndi səyahət hüquqları alındı bir sıra insanların. Yəni bu əvvəl siqnal verilir, eşitdirilir hansı istiqamətdə proseslər gedə bilər. Daha sonra isə artıq ona əgər reaksiya verilmirsə, bəli, müəyyən bir addımlar atıla bilər. Görünür, atılacaq addımlar sırasından ilkin olanıdır və çox mümkündür ki, payız aylarında yəni Saakaşvilinin özü ilə də bağlı bir sıra qərarların qəbul olunması ilə bağlı, yəni o da gözlənsin, əgər qərar olmayacaqsa, onda eləməz onun əsasında müəyyən bir, belə deyim də, onun platforması əsasında müəyyən bir fəaliyyət qurulsun. Amma Gürcü müxalifətində çox ciddi lider çatışmamazlığı var. Nikol, demək Mikhail Saakaşvili özü onun tərəfdarları var, stabil sosial bazası var, amma həmçinin də onun elektorları olan kifayət qədər çoxlu insanlar var müxalifətdə. Onu yenidən lider kimi geri qayıtmasını arzulamayan insanlar vardır. Ona görə Gürcistanda müxalifətdə liderlik funksiyasını üzərinə kim götürəcəkdir? Və hesab edirəm ki, Gürcistan müxalifətində olan bu mərkəzdən qaçma meyilləri bu Gürcistan müxalifətinin kifayət qədər zəif edir. Ona görə də elə indiki şəraitdə o bəlkə də müxalifətçilik funksiyası düşür vətəndaş cəmiyyət təmsilçilərimiz üzərinə. Və bu funksiyanı icra etmək artıq qeyri-hökumət təşkilatları edirlər və yaxud da ki, ayrı-ayrı şəxslər, fərdlər artıq onu etməyə başlayırlar. Əgər Gürcistan müxalifəti payız aylarında özünü aktiv göstərə bilərsə, mən əminəm ki, artıq mübarizə meydanı müxalifət partiyaları və iqtidarda olan partiya arasında olacaqdır. Nəinki vətəndaş cəmiyyət təmsilçiləri və hökumət təmsilçiləri.